Hər vaxtınız xeyir olsun dəyərliz əzizlər. Ümid edirəm ki, yaxşısınız. Bizim bu günkü mövzumuz güvənnəşdiriyat test toplusundan, deməli, əlbəttə ki, e, bəzi riyazi məsələlərin həllinə baxacağıq. E, əlbəttə ki, bu müəyyən vaxt çərçivəsi olacaq. Ona görə mən sizlərə sadəcə ilk, e, belə deyim ki, üçünün beşinin izahını verə biləcəm. E, növbəti testlər istə artdıqda gələcək. İndi isə testin izahına baxaq. Sual 1 belədir. Ən böyük iki rəqəmli ədədlə ən kiçik üç rəqəmli ədədin cəmini tapın. İndi uşaqlar biz baxaq. Ən kiçik, ən böyük iki rəqəmli ədəd neçəsidir? Ən böyük iki rəqəmli ədəd. Bildiyimiz kimi ə, ən böyük iki rəqəmli ədəd, ə, üz istirəm dəqiqə, ən böyük iki rəqəmli ədəd 99 olacaq. Düzdür? Bəs ən böyük üç rəqəmli ədəd neçə olacaq? Üz istirəm. Ən kiçik üç rəqəmli ədəd neçə olacaq? 100 Topladıqda nə keçəcək? 199. Deməli, doğru cavabımız 199-dur. 199 cavabı varmı? Bəli. Doğru cavab C variantı oldu. Sual 2. Deməli, 57789 ədədində neçə yüzlük var? Uşaqlar, siz bunu belə eləyin. Ümumiyyətlə e, belə eləyək. Mən sizə bunu belə başa salacağam. 100 ədədində neçə sıfır var? Düzdür, 2 sıfır var. 2 ədəd sıfır var. 2 ədəd sıfırımız var. Açdaq. Eee, ona görə biz nə edirik? 1 ədəddə neçə yüzlük varsa dedikdə onu biz belə eləyirik. Ədədi yazırıq. 56700 belə yazaq daha doğrusu. 56789. Biz onu nə edirik? 100 ədədinin bildiyimiz kimi 100 ədədində dedim sizə 2 sıfır var, düzdür? İndi biz onun 2 ədədini silirik və qalır bizdə neçəsə qırmızı rəngini işarəliyirəm 567. Deməli biz neçə yüzlük varsa onun sıfırları qədər sonundan 2 ədədi silirik və alırıq elə 567-nin özünü. Ən asan yol budur. A, bu arada siz əmin olmaq istəyirsiniz, özünüzü yəni bilmirsiniz, əmin olmaq istəyirsinizsə, ən asan ən asan yolu sizlərə qeyd edəyim. 557.556789 ədədini birbaşa bölürsüz 100-ə. Onda da alacaqsınız 56 tam, üz üstün 567 tam, 100-də 89. Siz də buradan əlbəttə ki, nə edəcəksiz? Eee, tam ədədlərə götürəcəksiniz. Amma mən sizə birinci izah elədiyim daha doğru variant olacaq. Sual 3. 3 ardıcıl tək natural ədədin cəmi 69-dur. Bu ədədlərdən ən kiçiyin, ədədlərin ən kiçiyini tapın. Uşaqlar əslində bu çox maraqlıdır və əslində sizlər də idarə edə bilən bir məsələ ola bilər. 3 ardıcıl tək natural ədəd. Aha, biz götürək. 1-ci birinci tək natural ədəd xdır. 2-ci tək natural ədəd əlbəttəcə ondan bildiyimiz kimi tək ədədlər də cüt ədədlər də özündən növbəti özündən əvvəlki ədəddən 2 vahid böyükdür. 3-cü tək natural ədəddə x+4 olacaq. Bildiyimiz kimi. Belə. İndi biz baxaq. Bizdən soruşulur ki, 3 ardıcıl tək natural ədədin cəmi 69-dur. Bu ədədlərin ən kiçiyini tapın. Yəni bizdən x-ı soruşacaq. Nə isə uşaqlar, indi mən sizlərə bunu rahat izah edim. Deməli, dedim sizə birincisi x-dır, düzdür? x üstəgəlinsin x + 2 üstəgəlinsin x + 4. Yəni aha, indi bu bərabərdir bizdə 69-u verdi, düzdür uşaqlar? İndi mən burdan 1x 2x 3x 3x yazdım bura. Aha 2 4 Bu elecek bizde 6 Bu elecek bizde 6 Bərabərdir 69 Düzdür uşaqlar. Aha İndi e, deməli 3x + 6 = 69. İndi 3x + 6 = 69dsa 3x də = 69-6 çıxırıq 63. x də = 63-ü 3-ə bölürük eləyir necə? 21. Deməli uşaqlar bizdə 3 ardıcıl tək natural ədədlərdən en çiçeğini soruşur. En çiçeği de el ekisin özüdür. Yani 21. Eğer bizden ikinci adada soruşursa x plus 2 olacaktı. 21 üstüne çiçeğidir. 23. En büyüğünü sorsaydısa ise en büyüğünü soruşsa onda ne olacaktı? 21'in üstüne 4 gelacaktı. Yelacaktı 25. Belə değerli izleyiciler. Ümit ediyorum ki bunu da belirce başa düşmüş oldunuz. Növbəti dərsin izahlarında, növbəti tapşırıqlar izahında mən sizlərə hər bir şeyi açıq-aydın izah eləyəcəm. Sağ olun, salamat qalın, gələn testlərdə görüşərik. Hələlik